Az mən bir o qədər yerə getmişəm. İki kəlmə də. Onlar çıxıb heç bir dənəsi çölə baxmır ki. Cəmaət gəlib. Biz 2 nəfər, 3 nəfər getməmişik. İsrail deyən yığılıb 30 nəfər, 40 nəfər adam getmişik. Bir nəfər çıxıb bayıra baxmır ki, bu adamlar nəyə gəlib gedirlər bura. Heç kəs çıxıb baxmırlar bayıra. Neçə gündür burdasınız belə çadırda? Başda bir neçə aydır qardaşım. Bir həftədir çadırdayıq da. Vəziyyət ağır oldu. Pləncələr açdı. Çıxıb düşmək çətin oldu. Ona görə yığıldıq, çadıra yığıldıq. Neçənci mərtəbədə qalırsınız? Biz, mən 2-ci mərtəbədə qalıram. Bibi özü kvartan gedir, qalır. Burada qalır, kvartan qalır. Tualetlər işləmir. Çıxıb düşmək çətindir. Evdə xəstəmiz var, xəstə çıxıb düşə bilmir. Skoru çağırsan, skoru çıxıb düşə bilmir. Mən özüm o gün Bibi ilə getmişdim. Allahda düşüb qalxıb, bildim Bibi ilə getmişdim, qalırdı. Hamamı yox, bir tualeti yox. Cəmaat ara, uşaqlar ara geçsin. Məktəbə gedib gələ bilmirlər uşaqlar. Çıxıb düşməyə, hər dəqiqə biz aparıb düşməliyik, çıxartmalıyıq. Baba ki, işləməsən də qalır.